Əziz dostlar, sizi Mahmudlardan salamlayıram. Hər vaxtınız xeyir olsun. Hava 28 fevralda çox istidir. Artıq 22-23 dərəcəyə yüksəlir. Gördüyünüz bu yol yeni salınıb. Tam Mahmudların mərkəzinə gedir, Saat Kuləsinə. Buradan haradasa Saat Kuləsinə məsafə 1000 metr olar. Bizim ofisə doğru gedir yol. Tam Mahmudların mərkəzinə. Və bu ərazilər çox inkişaf edir. Mən isə sizə bugün bu binanı göstərirəm. Baxın əziz dostlar. 10 mərtəbəli böyük bina. Mahmudlarda yolun üstündə. Dənizə məsafə buradan dediyim kimi Saat Kuləsinə qədər 1000 metr varsa, oradan o tərəfə 1500 metr məsafə, 2 kilometr deyək. Dənizə məsafə gəzərək 15 dəqiqə. 15 dəqiqə rahat dənizə çatırsınız. Bazar qabaqdadır. Cumartesi pazarı qabaqdadır, yəni hər şey qabaqda yaxındadır. Bu binanın bitiş tarixi mayın sonu göstərilir, 2023-cü il mayın sonunda, haradasa iyun ayına hazır olacaq deyək. Burada qiymətlər 130 min avrodan başlayır, hal-hazırda binada 6 və ya 7 dənə mənzil qalıb, 1+1. Qalan mənzillərin çoxusu, hamısı demək olar ki, satılıb. Qəşəy böyük binadır, yeri də gözəldir, sakit. Arxa tərəfə baxan mənzillərdə dağ mənzərəsi var. Yuxarı mərtəbələrdə dəniz mənzərəsi var. İnfrastruktur olaraq binada qapalı hovuzdan başqa hər şey var. Çox lüks, gözəl bir bina olacaq. Bəli, əziz dostlar, Mahmudlarda yeni bina 2-3 ay sonra təhvil veriləcək. Qiymətlər 130 min avrodan. Haradasa 6-7 mənzil qalıb. Belə binalarda mənzil sahibi olmaq istəsəniz, əlaqə saxlayın. Mən buradan sizə binanın görünüşünü buradan göstərəcəm. Baxın burada. Baxın, belə bir bina olacaq şəkillərdəki kimi. Yəni, çox gözəl bir bina olacaq. Lüks bir bina, yaşayış kompleksi. Aralıq dənizinin sahillərində, Aralıq dənizinə 1 kilometr, 2 kilometr məsafədə gözəl mənzil sahibi olmaq istəyirsinizsə əlaqə saxlayın və mən sizə hər cür köməyi göstərərəm bu mənzillərin alınmasında. Bəli, əziz dostlar, bununla da sizinlə sağollaşıram. İnşallah gələn videolarda görüşərik. Sağ olun, var olun.